Bakalım. Aşağı yana. Yo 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 onu yok. Söndür onu. Söndür. Atmayın o ya söndür. Oradan da olur. Buradan da olur. Növbəti. Altıncı. İndi tanış oluruq. Xət, iki xət, iki xət var. Bizdə bir dənə düz xət var. Bir dənə əyri xət var. Qövs. Bunların uc nöqtələrini bir-birinə birləşdirmək. Yox, öyle deyil. Xətti seçirik. Yapışırıq onun magnetindən. Çəkirik onun magnetinin üstündən. Vururuq. Yo, vurub sonra enter. Yo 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 seçmirik. İşimiz yoxdur. Prosto bir dənə bura vururuq. Bir dənə bura vururuq. Ondan sonra enter. Yenə də seçirik. Komanda. Bir dənə də xət çəkirik. Bir dənə ora vururuq. Bir dənə aşağı vururuq. Enter. Aydın deyil. Yani bu rahat da işləmək. Çünki niyə? Hara yapışmaq, hansı magnet işləyir, hansı magnet, o onu ona görə göstərir ki, bu saat deyəcəm. Bu magnet özü müəyyən məsafədən darta bilir. Söhbət nədən gedir? Əgər mən bu xətti burada qoymuşamsa, sonra çəkib burada vururamsa, səramlı magnet çəkdi özünə. Əgər mən bu xətti burada magnet işləyirsə, çəkib burada vururamsa, yenə də magnet çəkir özünə. Aydındır. Magnet özü kömək edir bizə ki, səhv vurmayaq. Ona privyaska deyirlər. Əgər nəyisə səhv çəkmişiksə, kontrol üzərindən geri qayıdır. Şöv, keçdi növbət. Rəqəmlər bizə kömək eləmək üçündür ki, əvvəl burada vur, sonra burada vur. Əvvəl burada vur, sonra burada vur. İndi orta nöqtəni orta nöqtəyə bağlayırıq. Keçdik dəviş. Növbət. İndi bunların mərkəzlərini bir-birinə bağlayırıq. Mərkəzinin üstündə vururam, gətirirəm mərkəzinin üstündə vururam. Yox, niyə vurursan enteri? Bir də təzə, nələ vura-vura get də, çəkə-çəkə get də. Onu da bu çəkə qorur. Hara, hara. Üstünə vur da, vay. Bir də, üstünə vur. Başso. Mərkəzdən privyaska işləyirdi. Keçdi növbət. İndi burada belə bir məsələ var. Kəsişmə xətti. İki obyektin kəsişmə xətti. Aha, vurmur ki, göstərmir ki kəsişməni. Çünki qoymamışıq axı buradan. Buradan gərək qoyaq ki kəsişməni göstərsin. Burada belə bir şey var. Onda mən burada sağ düyməni vururam burada. Və burada privyaskaları axtarıram. Görün, privyaskalar aradadır. Privyaska, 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 privyaska. Naloženi teksturi, privyaski, poiz, teksta, paryadık, prayesovki. Bakalım, bu aradadır. Privyaska diyorlar. Aradaydı, var idi. Privyaska. Obyekt ne privyaska? Doğruda ne? Bak, bu bizim elimizin altındadır. Bak, bu siyahını bilməlisən. Bak, bu siyahın neyi görsədir? Bu bunu ilə işimiz yoxdur. Bax, biz bunu götürməliyik. Kantoçka. Kantoçkanı götürürəmsə, ucuna bağlanır. Xəttin ucuna bağlanır. Seridinanı götürürəmsə, ortasına bağlanır. İki xəttin kəsişməsi, peresiçenyanı götürürəmsə, bura bağlanır. İndi bax, bu xətti götürürəm, çəkirəm. Gətirirəm bura. Bağlanmır da, seridinanı tutub, seridinadan yapışır. Seçirəm ki, bax, buna bağlanır. Onda buna bağlanır. Gətirirəm bura, yenə tutmaq istəmir. Tutmaq istəmir. Hani bu, tutmaq istəmir. Seçirəm ki, perisiçeni, kəsişmə xəttini göstərir. Gətirir, bağlayır. Çox rahat şeydir. Bir dənə, özüm bir dənə onu yoxla. Komandasını verir ya. Xət çəkmə komandasını verir. Tuta bilmir onu. Bilirsən niyə tuta bilmir? Mən bu saat sənə izah edeyim. Burada bir var pastayanlı siyahı. Daimi siyahı. Bu daimi siyahı buradadır. Obyektin privyaska. Əgər bunu söndürsən, bu vəbşə obyektin privyaska işləməyəcək. Obyektin privyaskanın da burada var daimi siyahı. Bu burada daimi siyahıda nə qoyulur? Ucu, ortası, mərkəzi, kvadrantı. İndi kəsişmə yoxdur ki burada, perisiçeni aktiv deyir ki, perisiçeni seçilmir. Nastrokiyaya giririk və görürük ki, bunlar seçilir.
kantoçka, uc nöqtə, orta nöqtə eləyə bilərəm də. Eləyə bilərsən, amma bir-birinə mane olacaq. Ona görə də məsləhət görülmür. Bu üç dənəni aktiv eləyirlər. Sonra sənə nə lazımdırsa girib buradan seçirəm, gör nə edir. Bu maraqlıdır. Bu siyahı, bu siyahını döyür, söndürür. Bax, burada üç dənə seçilib, yox, Kantoçka, Seredina, Sendir. Mən indi gətirirəm xətti çəkməyə bura. Görürəm ki, Kantoçkanı görsədir, Seredinanı görsədir, Sendiri də görsədir, Sendir. Amma Perisicenini görsədir. Amma mənə Perisiceni lazımdır. Bunlar hərəsi yorğanı öz üstünə çəkir. Mənə bunlar lazım deyil. Seçirəm Perisiceni. Perisiceni onları bir də o bir dəfəli şpriz olur, adına razı şpriz. Bir tıqlıq, türklər demişəm, bir tıqlıq söndürür onları. Bunu vururam, onlar sönürlər. Baba, o fikir ver, nə Kantoçka yoxdur, nə Seredina yoxdur, nə Center yoxdur. Ancaq kəsişmə olur. Bunu vuran kimi təzədən onlar çıxdı, pırtladı çıxdı üzə. Yenə orta da var, Kantoçka da. Bura gətirirəm, burada da mani olurlar. Onda mən bunu vuranda yenə də onları söndürürəm. Bunu vuran kimi onları söndürürəm, bu işləyir. Bu onu döyür. Bu siyahı, o siyahını döyür. Şöv, keçdi növbəti. İndi burada bir var, bu xət, düz xət çevrənib bu nöqtədə kəsib, düzdür, kəsişmə nöqtəsidir. Bir də var, əgər biz, o deyir ki, xalamın deyir, nəyə olsaydı, dayı deyərdim, əgər biz bu xətti uzatsaq, ikinci dəfə kəsəcək bunu. Buna deyirlər xəyali kəsişmə. Xət uzanmayıb, amma uzansa, ikinci dəfə harada kəsəcək, avtopat onu da hesablaya bilir. Xəyali kəsişməni hesablayır. Xəyali kəsişmə də bax budur, ikincidir bunun yanındakı. Kajuşi isə perisicin. Həmin onu tutmaq üçün bunun ucunda vurmalıyıq, ondan sonra burada görsədəcək. Bir də, bunun ucunda, yox, bunu seçirəm, bunun ucunda vururam və uzadıram, bu görsədir burada. Aydın deyil. İndi bizə xət çəkir, bizdən deyir ki, bunun xəyali kəsişməsindən, bunun xəyali kəsişməsinə bir dənə xət çək. Vurduq, indi çəkirəm ora aşağı. İndi bu onun xəyali kəsişmə nöqtəsini tutmaq üçün təzədən seçirəm xəyali kəsişmə. Bu xəttin ucunda vururam. Vururam, o görsədir məni. Çəkirəm aşağı, görsədir. Başa düşmə. Fikrimi görünür, başa salıram. Deməli, seçirəm xət. Bu, burada görsədmir ki bunu. Görsədmir, yox. Bunu seçirəm ki, mənə xəyali kəsişmə lazımdır. Xəyali kəsişmədə sol düyməni bunun ucunda vururam ki, bu bunu görsətsin mənə. İndi burada da o işi görməliyəm. Burada da onun kəsişmə nöqtəsini görməliyəm. Ona görə də yenə seçirəm xəyali kəsişmə. Bu xəttin ucunda vururam ki, onun uzuntusunu mənə görsətsin. Aydındır. Seçiriyorum, xəyali kəsişmə. Ucunda vururuq ki, görsəz. İndi gedib orada vurub, yapışırıq ola. İki dəfə vurmalı olur burada. Burada da yenə kriviyaskanı seçirik. Ucunda vururuq, ikinci dəfə ucu görsədir. Endir. Əvvallah. Bir də keçdiyin növbəti yedir. İndi bizə maraqlı bir priviaska var. Buna deyirlər ən yaxın nöqtə. Belə bir priviaska da var. Buna deyirlər bilicayşi. Bilicayşi nəyə deyirlər? Deyən ki, bu xəttin üstündə bilicayşi. Bu xəttə ən yaxın nöqtə nədir? Bu xəttə ən yaxın nöqtə. Lüboy nöqtə ancaq bunun üstündə olsun. Qırağa çıxmasın bundan. Bu xəttin üstündə, ya bu xəttin üstündəki lüboy nöqtə olur ən yaxın nöqtə. Bu xəttə ən yaxın nöqtə. Bilicayşi. Görə bu bilicayşi hansıdır burada? Budur bilicayşi. Bilicayşi ya. Xəttə ən yaxın nöqtə onun üzərindəki nöqtədir. Bilicayşini tutaq. İndi bir dənə bu xəttə bilicayşini tutmaq istəyirəm. Burada yoxdur ki burada bilicayşi. Bu kvadrantı göstərir. Mənə lazımdır bilicayşi. Bilicayşini tuturam. Yəni ki bu xəttin üstündəki lüboy nöqtə. Görürsən ki bu bilicayşi. Hə
Harasında istəyirsən vur, yenə bu xəttin üstünə düşəcək, xəttdən qırağa düşməyəcək. Bu lirajını seçdim, ondan sonra gətirirəm, burada bu lirajını axın. O burada mənə iki dənə variant verir, ya uc nöqtə, ya orta nöqtə. Mən isə buradan seçməyəcək, burada düşmək istəyirəm. Təzədən bir də bu lirajı buradan istədiyim nöqtəni seçə bilirəm. Aydındır. Çəkir yola qatdır. Orada da pürgəsqanı seç. Əlbəttə, hər dəfə seçmək lazım. Keçdi növbət. İndi söhbət nədən gedir? Biz burada avtokatda düz xəttə çəkə bilərik, nöqtə də qoya bilərik. Bu bizdə nöqtə qoyandır, toçka. Bu nöqtəni qoyur belə, intasiv deyəcəksən ki, bu necə nöqtədir, belə nöqtə olur. İş ondadır ki, avtokat bunu özü bilərəkdən qoyur ki, biz bu nöqtəni görə bilək. Mən girib buradan formatdan, hatta mən bunu videonu yazıram, yox. Formatdan seçə bilərəm, atabrajeniyə toçik. Yəni, nöqtənin figurları, nöqtəni hansı figurlarla göstərir, atabrajeniyə toçik. Görürəm ki, bunların hansını seçsəm, o cür, əgər adi nöqtə kimi seçsəm, adi nöqtə kimi də göstərəcək, hamısı. Ancaq mən istəyirəm ki, gözüm görsün deyə, müvəqqəti olaraq, bunu seçirəm, atabrajeniyə toçik, belə seçmirəm, qab belə seçirəm. Aydın deyil. Çox vaxt biz çərtözü çəkəndə, karandaşla əvvəl lazımı yerdə nöqtələri qoyuruq, sonra götürüb onları birləşdiririk. Burada da həmin şey lazım olanda, bu deyir, nöqtəyə yapışmaq istəyirsənsə, nöqtəyə də yapışmaq olur. Və bu bizdə, görüm nədir, hansıdır, bu da budur da. Bunu seçəndə, uzeli seçəndə nöqtəyə yapışa bilər. Aydındır. İndi, mən bunu, bu nöqtəni buradan da qoya bilərəm bir dəfəlik. Bu da buradan seçərəm nöqtə. Nöqtə harada da uzel, nöqtə. Yaxud buradan da seçə bilərəm, ikisindən də seçə bilərəm. Mən burada səni burada özüm bilə-bilə incidirəm ki, bunu ilə işləməyə öyrənəsən. Buyur. Keçəyir, ha? Yox, çəkək zorudur. Çəkək zorudur. Nəyə, hara keçir? Hani? Yox, o oldu, xaltı. Allah bunu da mən. Həlbət keçir. Uzel, indi bu görsədir. Yenə də vururuq onu. Bəli. Bəs incirməsəm, öyrənməyəcək. Aydın diyor. Başı. Enter. Keçdi növbəti. Bu ağırdır. Bu biraz ağırdır. Söhbət nədən gedir? Söhbət nədən gedir ki, bizdə burada bir dənə ellips var. Ellipsdir. Ellipsində bir dənə mərkəzi. Bizə deyir ki, bu bir dənə qırmızı xətçə burada. Birincin bir nöqtəsi, bir də iki nöqtəsi var da. Bir bu ucu, bir də bu ikinci ucu. Bir nöqtəsi ellipsin mərkəz nöqtəsindən, sentrindən 100 mm bu tərəfə 50 mm yuxarı olsun. Mən bunu necə eləyim? Onda həyatda olsa gərək bir dənə belə xətçə edəm. Bunun mərkəzini tutam. Buradan bura. Bura 100 mm-lik bir xətt çəkəm, 100. Sonra 50 mm-lik də yuxarı xətt çəkəm. Biləm ki, bu, hoppa, səhv elədim, 500 yazdım. Bir də xətt çəkirəm, burada köməkçi xətt çəkirəm, dözmə. 50 bir dənə belə çəkirəm. Bu oldu birinci nöqtənin yeri, düzdür. İkinci nöqtənin yerini də tapmaq üçün deyib gənə ellipsin mərkəzindən 50 mm belə 80 mm-də yuxarı y-ə görə. Gənə 2 dənə köməkçi xətt çəkirəm. 50 mm bu istiqamətdə. 50. Sonra da 80 da yuxarı. Düzdür? 80 da yuxarı. İndi bilirəm ki, mən bu xəttin hər iki ucunu bilirəm ki. Bunların rəngini başqa cür eləyəcəyəm ki, bilinsin. İndi bax burada bu nöqtədən bu nöqtəyə xəttimi çəkəm. Nəhayət bu xətti çəkdim. Çəkəndən sonra bunları pozuram.
xəttim çəkilir. Həyatda belə olur da, elə deyil. Bunun bu ucu bundan bu qədər belə olsun, bundan bu qədər belə olsun. Elə deyil. Amma burada avtokadda başqa cür eləmək mümkündür. Avtokadda bu işi başqa cür görmək mümkündür. Köməkçi xəttlər çəkməyə ehtiyac yoxdur. Biz nisbini nəyə görə keçdik? Nisbi koordinatları nəyə görə keçdik? Bu sabaçka işarəsi qoyuldu burada, ət işarəsi. Nisbi koordinat nədir? Mən bu nöqtədən istədiyim yerdə çəkə bilirəm. Necə çəkirəm? Xətti götürürəm və burada seçirəm bunu. Bunu smişeni, bunu seçirəm. Sürüşmə. Bunu seçirəm. Deyir, baza nöqtəsini göstər. Yəni, hansı nöqtəyə nəzərən sürüşəcək? Budur, deyirəm, vururam sol düyməni bunun üstündə. Çıx, vurdum bunun üstündə sol düyməni. Bu deyir, gördüm, baza nöqtəsini gördüm. İndi sürüşməni göstər mənə. Yəni, bu nöqtədən nə qədər hara sürüşəcək? Yazıram shift 2. Shift 2, yəni bu nöqtədən sürüşürəm də. Shift 2, yazıram mənfi 100. Burada görürsən nə yazır? Mənfi 100, müsbət 50. Mənfi 100, vergül, müsbət 50. Enter. Tutdu bu nöqtəni. Özü hesabladı ki, bu nöqtədən mənfi 100, müsbət 50 çıxdı. İndi ikinci nöqtəsini göstərirəm, bu nöqtəni göstərirəm. Yenə də seçirəm bunu, smişeni. Deyir, baza nöqtəsini göstər. Baza bu otoçka. Deyirəm, baza otoçka olacaq, vururam burada. Yenə deyir, indi bu nöqtədən sürüşməni göstər. Shift 2, ikincini yazıram. Shift 2, 50, vergül, həştət də yuxarı. Çəkdim xəttim. Bu biraz mürəkkəb oldu, deyəsən. Gəlsin, qalsın. Mən hiss elədim ki, adamı yoranda, yormaq da bir şeydir.